nazil olur, bəs niyə tədricən nazil olur? Sual çıxa bilər bizim üçün birdən. Tədricən yenə az oldu. Tədricən nazil olmasının səbəblərindən biri də budur ki, Allah istəyir ki, təhrif olunmağın qavağını alsın. Quran təhrif olmasın. Quranı birdən-birə nazil etsəydi ümmətə ola bilərdi ümmət Birdən birə qəbul edəndən sonra bir qismini yaddan çıxartsın. Amma Allah nazil etdikcə ast-asda hafizlər var idi. Əzbərləyirdilər, yadda saxlıyırdılar, yatlarından çıxartmırdılar. Elə ey ast-asınırdılar, əzbərləyirdilər. Bir mənası budur. Ast-asda tədricən. Quranın tədricən nazil olmasının ikinci səbəbi də bundan ibarətdir ki, Allahın dini marifi, Allah sirri tədricən insanlara çatсын, çatdırsın. Birdən bir hər şeyi demək istəmir Allah. Tədricən. Yükləmək olmaz insan. Buharan, buharan, buharan bir də namaz qılmayan tutan kimi, hər şeyi bir günə həll etmək istəyirik. Bir gün hər şey həll olmayacaq. Assas-asər şey həll olur. Peyğəmbərimiz assas da bu işləri görür. Tədricən bu işləri görür. İzah verir bir ayəni Sura bi müttəhətdən sonra o bir səhiyyəni. Və ərəblər də get-gedə başa düşüllər, başa düşünlər və anlayıırlar və anlayıırlar ki, bu Quran onların xeyrinədir, onların həyatı üçündür. Başqa xeyrinədir? Başqa xeyri də bundan ibarət idi ki, Allah peyğəmbərlərimizi aram eləmək istəyirdi. Nə mənalı aram eləmək istəyir? Hər hadisdə bir dənə ayə naziləyir. Sanki Allah peyğəmbərə deyirdi: "Narahat olma, mən sənləyam." Hər çətin hadisdə bir dənə ayə gəlir. Allah deyir: "Narahat olma, mən səndeyim." Marağıldı. Məsələn deyirəm sizə, peyğəmbərə dedilər: "Sən cahil insansan biri deyirdi, sən məcnunsan biri təhqir eləyirdi." Belə bir Ərəfədə təsəvvür eləyin, ha o onu təhqir eləyir. Belə bir Ərəfədə ayə nazil oldu. Fəlay yahsun ka qavlihüm. Peygəmbər hüzündənməyə, heç narahat olmaya. Mən səndənə. Niyə narahat olus? Oxsat ayağa gəl. Hətta mənim özümün başıma gələn bir şeydir. Bir vaxt bir çətinliyə düşmüşdüm. Elə bir çətinlik idi. Nə düşmüşdüm çətinliyə. Belə qalmışdım, belə baxırdım. Ay Allah, görsən bu necə olacaq, bu necə olacaq. İnanın ki, bir dəfə bir ayət çıxdı qabağıma. O bütün üçündürdü. O cümlə də bu idi: Əleyhissallahu bi kafin abdah. Məndə məsənə kifayət eləmirəm. Mənim gözümün qabağındasansan sən. Məndə mən, mən səni görmürəm. Ay o qədər inanım ki, belə baxsan bir cümlədirdi də: Əleyhissallahu bi kafin abdah. Sanki elə bil ayə mənim üçün elə ondan nazil olmuşdur. O qədər belə ruhum gəl düşdüz yerinə. O qədər canlandım ayaq tutub yərməyə başladım bir dənə ayaq. Hətta bir alim deyirdi, bir alim deyirdi, mən də de deyirəm çox çətinliyə düşmüşdüm. O qədər çətinliyə düşmüşdüm ki, ürəyim daha təb gətirmirdi və dözə bilmirdim. O halda idim. Dözə bilmirdim. Yolla gedəndə deyir, başqa ölkədə idi hətta. Deyir, yolla gedəndə qabağıma bir dənə cümlə çıxdı, üç cümlə. Də bir dəfə gördüm həyatımda o cümləni. Ondan sonra heç vaxt görmədim onu. O dönem mənim qabağıma elə məqamda çıxdı ki, elə bildim mənə Allah mənə söz demək istəyir. O cümlələr də bundan ibarətdir. "Sə asbiru, hətta ya'zinəllah fi amri." O qədər səbr eləyəcəm ki, Allah icazə versin, mənim bu işim alınsın. Səbr eləyəcəm. Davamında yenə gördüm ikinci cümlə. "Sə asbir, hətta ya'cizə səbrun an səbri." O qədər səbr eləyəcəm ki, səbr O diz qalsın mənim qabağımda. Saasbiru, hatta ya'lamasabr annisabran ala şeyin amrazasabran. O qədər səbr eləyəcəm ki, səbrin özünü xəstə eləyəcəm. Səbr dizlərin qoyacaq mənim qabağımda yerə, deyə daha bəsdir. Mən dözə bilmirəm, sən nə qədər dözdür. Sətim daha bəsdir. Bu cümlələrlə məqsədim nəqamında deyəndə yerinə düşür nəqamında Musa peyğəmbər deyirdi o qədər narahat oldu Musa o qədər narahat oldu o qədər arxasıcan danışan var axırda əlini açdı ay Allah sənə bir dənə sözüm var buyur ay Musa nə istəyirsən məndən ay Allah elə elə -el heç kəs mənim qibətimi eləməsin heç kəs mənim qibətimi eləməsin Allah ona cavab verdi o an bilirsən bir dənə cavab dedi də, Musa elə bir şey istəyirsən məndən ki mən Allaham heç özüm çələməmişəm ora mənim də qibətimi edənlər var Ordu-burdu bir danışır, niyə Allah övladımı aldı? Biri deyir, niyə övladımı tez aldı? Biri deyir, niyə mənə pul vermir? Biri deyir, niyə namaz quduram, işlərim düz getmir? Mənim də qibət edənlər var. Dünya belədir. Əli Bələ, anında Musa peyğəmbər. Anında söz tutur insan. Anında insan söz.